İyunun 27-sində ümumi çəkisi 39,5 kiloqramdan artıq narkotik vasitə götürülüb. Yabanı halda bitmiş 17,6 tona yaxın çəkidə 43.568 ədəd çətənə bitkisi isə aşkar olunaraq məhv edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Stop Narkotikaza bildirilib ki, sözügedən narkotik vasitələr polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri ilə aşkarlanıb. Ölkə ərazisində qeydə alınan 33 əvvəlki dövrlərdən bağlı qalan 12 cinayətin açılması polis əməkdaşları tərəfindən təmin olunub. Axtarışda olduğuna görə ümumilikdə 43, o cümlədən borclu şəxs qismində axtarışda olan 19 nəfər saxlanılaraq aidiyyəti üzrə təhvil verilib. Narkotiklərlə əlaqəli 20, qanunsuz saxlanılan silah-sursatın götürülməsi və aşkarlanması ilə bağlı 17 fakt müəyyən edilib. Polis əməkdaşları paytaxt və respublikanın ayrı-ayrı rayonlarında 7 avtomat silahı, 3 tapança, 8 qumbara, 5 alışdırıcı, 10 tüfəng, 17 patron darağı və 654 ədəd müxtəlif çaplı patron aşkar edərək götürüblər. Cinayət törətməkdə şübhəli bilinən 43 nəfər saxlanılıb. Bu istiqamətdə qətiyyətli mübarizə tədbirləri davam etdirilir, deyə nazirlikdən əlavə edilib.